Koç burcu 1 Mart 2024 il. Gün hoşuna gəlmək istədiyiniz insanlarla ünsiyyət üçün mükəmməldir. Xoş təəssürat yaratmaq üçün çox səy göstərməyə ehtiyac yoxdur. Hətta adətən başqalarını tənqid edənlər də sizə tez öyrəşəcəklər. Çox güman ki, imtina etmək istəməyəcəyiniz gözlənilməz təkliflər, maraqlı tədbirlərə dəvət olacaqsınız. Hətta mürəkkəb məsələlərin də öhdəsindən tez gələcəksiniz. Çünki onlara yaradıcılıqla yanaşmağa çalışacaqsınız və asan həll yolları ilə kifayətlənməyəcəksiniz. Bir çox qoçlar başqalarının səhvlərindən öyrənmək bacarığından faydalanacaq. Onun sayəsində onlar özləri səhvlərə yol verməyəcəklər. Buğa bürcü 1 Mart 2024 il. Çətin və vacib söhbətin, son vaxtlar ətrafında çoxlu mübahisələrə səbəb olan məsələlərin müzakirəsinin vaxtı çatıb. Hətta əvvəllər məhəl qoymayanlar da fikirlərinizi dinləyəcəklər. Köməkçilərə və müttəfiqlərə ehtiyacınız varsa, onları çətinlik çəkmədən tapacaqsınız. Gözlədiyinizdən daha çox işiniz ola bilər. Mümkündür ki, gündəlik problemləri həll etməli olacaqsınız və bunun üçün xərc tələb olunacaq. Bununla belə, söhbət əhəmiyyətsiz məbləğlərdən gedir. Ona görə də narahatlığa ciddi əsas yoxdur. Ailədə xoş hadisələr, qohumlarınız və ya digər yaxınlarınız haqqında xoş xəbərlər ehtimal olunur. Əkizlər bürcü 1 Mart 2024 il mühüm və ciddi məsələnin müzakirəsi üçün münasib gündür. Bu yolda öhdəsindən gəlmək mümkün olmayan çətinliklər olmayacaq. Siz tez bir zamanda məqsədlərinizə çatacaqsınız. Yaxınlıqda məsləhət və dəstək üçün müraciət edə biləcəyiniz insanlar olacaq. Ola bilər ki, gözləmədiyiniz yeni tanışlar sizə kömək etsin. Səfərlər yaxşı keçəcək, həm əvvəllər planlaşdırılan, həm də son anda qərar verilənlər. Yaxınlarınızdan biri yəqin ki, sizinlə yoldaşlıq etmək istəyəcək və siz birlikdə gözəl vaxt keçirəcəksiniz. Sevən əkizləri romantik sürprizlər gözləyir. Xərçəng bürcü 1 Mart 2024 il. Nəsə plana uyğun getməyə bilər, amma rahatlığınızı itirməyəcəksiniz. Vəziyyəti tez idarə edə və məqsədinizə çatmaq üçün necə hərəkət edəcəyinizi başa düşə biləcəksiniz. Bir çox insanlar sizin ideyalarınızı bəyənəcək. Planlarınızı həyata keçirməkdə kömək təklif edən insanlarla tezliklə dost olacaqsınız. Nəqd pul daxil olmaları o cümlədən gözlənilməz mənbələrdən gəliriniz ola bilər. Çox güman ki, kiçik məbləğlərdən söhbət gedəcək. Ancaq onlar çox faydalı olacaq. Sizə planlaşdırılmamış alış-veriş etməyə, yaxınlarınız üçün əyləncə təşkil etməyə və sevdiyiniz insanı sevindirməyə imkan verəcək. Şir bürcü 1 Mart 2024 il. Günə vacib işlərlə başlamağa dəyməz. Bir qədər qeyri-ciddi olacaqsınız, nə isə görməzdən gələcək və ya qərar verməyə tələsəcəksiniz. Sizi çoxdan tanıyan insanlar əla məsləhətlər verəcəklər, lakin siz onları dinləməyəcəksiniz. Günün ikinci yarısı yaxşı keçəcək. Ciddi məsələlərin həlli və əvvəl başlanmış işləri başa çatdırmaq üçün əlverişli olacaq. Həqiqətən çətin bir işə başlayan şirlər belə heç bir çətinlik çəkməyəcəklər. Bu zaman həm də şəxsi münasibətlər baxımından əlverişli olacaq. Sevdiklərinizi mükəmməl başa düşəcək, yeni tanışlarla yaxşı yola gedəcəksiniz. Qız bürcü 1 Mart 2024 il. Günə ən vacib və çətin işlərlə başlayın. Səhər saatları çox uğurlu olacaq. Çoxdan planlaşdırdığınız işi yerinə yetirmək şansını əldən verməyəcəksiniz və əvvəllər məqsədinizə çatmağınıza mane olan maneələri dəf etməyin yolunu tapacaqsınız. Zamanla müsbət tendensiyaların təsiri bir qədər azalacaq, lakin günün ikinci yarısı da əlverişli olacaq. İstirahət etmək və köhnə dostlarla görüşmək, ailə hadisələri və yaxınlarınıza kömək etmək üçün uyğundur. Səfərlər yaxşı olacaq. Sevdiyiniz insan sizə qoşularsa, xüsusilə maraqlı və yadda qalan olacaq. Tərəzi bürcü 1 Mart 2024 il. Yeni bir şey öyrənmək, məlumat toplamaq və təhlil etmək üçün əla gündür. Siz tez bir zamanda çox şey qavrayacaqsınız. Lazım olan hər şeyi dərhal yadda saxlayacaqsınız və əvvəllər çətin görünən məsələləri başa düşəcəksiniz. Yaxınlıqda öz təcrübəsini bölüşməyə hazır olan insanlar olacaq. Siz onlara vaxtında əlaqə saxlayacaqsınız. Ev işlərini qaydaya salmaq, xırda məişət problemlərini həll etmək imkanı olacaq. Axşam köhnə dostlarla görüş üçün münasibdir. Onları dəvət edin və hər kəs əla vaxt keçirəcək. Romantik görüş də məyus etməyəcək.
Əqrəb Bürcü 1 Mart 2024-cü il Gün gərgin, lakin xoş və maraqlı olacaq. Siz çətin ki, diqqətinizi bir işə cəmləyə biləsiniz. Amma eyni anda bir neçə işlə məşğul olsanız belə heç nəyi unutmayacaq və qarışdırmayacaqsınız. Ola bilsin ki, yaxınlarınızdan birinin köməyinizə ehtiyacı olsun. Bu səbəbdən planlarınızı dəyişməli olacaqsınız. Amma yenə də sizə lazım olan hər şeyi edə biləcəksiniz. Uğurlu alışlar ehtimal olunur. Xırda şeylərə çox pul xərcləməyəcəksiniz. Həqiqətən faydalı olan şeylər seçib alacaqsınız. Axşam ailə məclisi üçün münasibdir. Qohumlarla görüş əhvalınızı yüksəldəcək. Oxatan bürcü 1 Mart 2024-cü il vacib məsələlərin və çoxdan diqqət tələb edən yığılmış problemlərinin həlli üçün münasib gündür. Heç kim sizi çaşdıra bilməz. Özünüzə uyğun hərəkət edəcəksiniz və bu sizə tez bir zamanda uğur qazanmağa imkan verəcək. Ailə həyatı ilə bağlı mühüm qərarlar verə, sevdiyiniz insanla planlar qura bilərsiniz. Gün qeyri-rəsmi şəraitdə iş məsələlərini müzakirə etmək üçün münasibdir. Ola bilər ki, onlar sizə gəlirinizi necə artıracağınızı və ya tez bir zamanda peşəkar yüksəlişə necə nail olacağınızı söyləyəcəklər. Oğlaq bürcü 1 Mart 2024-cü il Gün maliyyə məsələlərini həll etmək, alış-veriş etmək və sövdələşmələr bağlamaq üçün münasibdir. Pulla bağlı hər işdə intuisiyanıza arxalana bilərsiniz. O sizi məyus etməyəcək. Həyatın digər sahələrində də müsbət tendensiyaların təsiri nəzərə çarpacaq. Yəqin ki, başqaları ilə ünsiyyət qurmaq daha asan olacaq. Sizi təkcə köhnə dostlar deyil, həm də yeni tanışlar mükəmməl başa düşəcəklər. Yeni müttəfiqlər tapmaq və çox şeyə qadir olan insanlarla birgə hərəkətlər barədə razılaşmaq şansınız olacaq. Dostluq və ya romantik münasibətlərin başlanğıcı mümkündür. Onlar tez inkişaf edəcək və tezliklə sizin üçün vacib olacaqlar. Dolça bürcü 1 Mart 2024-cü il Gün qısa səfərlər üçün münasibdir. Ətraf mühitin dəyişməsi sizə fayda verəcək. Əhvalınız dərhal yaxşılaşacaq və özünüzü daha yaxşı hiss edəcəksiniz. Evdən uzaqda uzun müddət xatırlayacağınız xoş tanışlıqlar və görüşlər mümkündür. Bir çox dolçalar üçün bugün qazanılan təcrübə onlara tanış vəziyyətlərə fərqli baxmağa və yeni imkanlar görməyə imkan verəcək. Yaxınlarınızla ünsiyyətdə heç bir problem olmayacaq. Onlar sizi mükəmməl başa düşəcək və bir çox cəhətdən sizə dəstək olacaqlar. Fikirlərinizi bölüşdüyünüz insanlar çox güman ki, onların həyata keçirilməsinə kömək etmək istəyəcəklər. Balıqlar bürcü 1 Mart 2024-cü il Xırda şeylərə vaxt itirməyəcəksiniz və doğru olanı edəcəksiniz. Çoxdan qarşıya qoyulmuş məqsədlərə çatmaq, planları daha tez həyata keçirmək şansınız olacaq. İstənilən məsələyə ciddi yanaşmağınız qan qaraldıcı səhvlərdən qaçmağınıza kömək edəcək. Çətin ki, kiminsə köməyinə ehtiyacınız olsun, amma dostlarınız bunu təklif edərsə, imtina etməmək daha yaxşıdır. Bugün sizin liderlik keyfiyyətləriniz özünü çox aydın şəkildə göstərəcək və bu çoxlarını təəccübləndirəcək. Əvvəllər sizi aşağı qiymətləndirən insanlar nə qədər səhv etdiklərini anlayacaq və ünsiyyətdə təşəbbüsü özləri əl alacaqlar. İntuisiyanız sizə onlarla məşğul olmağa ehtiyac olub olmadığını söyləyəcək.